Vətəndaş cəmiyyəti dövlət və ailə arasında, dövlət və sadə insanlar arasında bir körpü rolunu oynamalıdır və bu iki qrup arasında əlaqə qurmalıdır. Bu iki qrup arasında əlaqənin qurulması vasitəsilə ölkədə həm dialoqun təmin olunması, həm ictimai problemlərin həlli üçün bir platformanın olmasıdır. Bugünkü mövzumuz vətəndaş cəmiyyətidir. Vətəndaş cəmiyyəti tarixi kontekstdə nə deməkdir və indiki formada nəyi bildirir? Mənə elə gəlir ki, son vaxtlar dünyada baş verən proseslər, konkret olaraq regionumuzda, Gürcüstanda xarici agentlərlə bağlı qanunun qəbuluna bir cəhd olmuşdu və onunla bağlı çox ciddi ictimai etiraz doğuldu Gürcüstanda və bu yenidən vətəndaş cəmiyyəti nədir, funksiyaları nədir mövzusuna bir diqqət yaratdı. Buna tarixi kontekstdən baxanda birinci antik dövrdə, antik Yunanıstanda və Romada vətəndaş cəmiyyəti anlayışı biraz fərqli bir şey bildirib. Bu o vaxt dövlətlə cəmiyyət arasında indiki qədər sərhəd yox idi. Yəni təxminən eyni şey kimi başa düşülürdü o dövlətlərdə və vətəndaş cəmiyyəti deyiləndə vətəndaşların bir yerdə qurduğu bir cəmiyyət, bir yerdə idarə elədiyi bir siyasi qurum, siyasi bir varlıq kimi anlaşılırdı. Romada isə bu o mənaya gəlməyə başladı ki, vətəndaş cəmiyyəti insanların, vətəndaşların bir-biri ilə siyasi problemləri, ictimai məsələləri mədəni şəkildə, sivil şəkildə müzakirə eləmək, konsensus tapmaq kimi anlayışlara gəlib çıxdı. Amma artıq sənayeləşmə dövrü başlayanda, deməli Avropada milli dövlətlər yarananda, böyük sənaye inqilabı başlayanda Hegel, de Tocqueville kimi mütəfəkkirlər başqa bir ideya irəli sürdülər. Bu ideya ondan ibarətdir ki, vətəndaş cəmiyyəti dövlət və ailə arasında, dövlət və sadə insanlar arasında bir körpü rolunu oynamalıdır və bu iki qrup arasında əlaqə qurmalıdır. Bu iki qrup arasında əlaqənin qurulması vasitəsilə ölkədə həm dialoqun təmin olunması, həm ictimai problemlərin həlli üçün bir platformanın olmasıdır ki, bu tərifə əsasən, bu məntiqə əsasən də indi vətəndaş cəmiyyəti nədir, o anlaşılır. Son olaraq vətəndaş cəmiyyətini mənalandıran, buna bir təzə tərif, definisiya gətirən proseslərdən biri deməli soyuq müharibə, SSR-nin məğlub olması, bu soyuq müharibədə ona qədər Şərqi, Mərkəzi Avropada və Sovet İttifaqı daxilində müxtəlif dissident qrupların, müxtəlif etiraz qruplarının toparlanması və həmin ölkələrdə dəyişikliklərə gətirib çıxartması oldu ki, həmin qrupları, həmin bu dissident qrupları müxtəlif ölkələrdə yaranmış xalq hərəkatlarını vətəndaş cəmiyyəti qrupları kimi onları tanımağa başladıq. Qısaca vətəndaş cəmiyyətinin funksiyası nədir? Onu danışmalı olsaq, mənə elə gəlir ki, əsas 4 funksiya görürəm mən burada. Birinci funksiyası iştirakçılıq funksiyasıdır. Yəni vətəndaş cəmiyyəti insanlara siyasi, ictimai proseslərdə iştirak etmək üçün, səslərini duyurmaq üçün bir platforma verir. Bu platforma nədən ibarətdir? Məsələn, sən bir qrup olaraq, bir icma qrupu olaraq bir problem səni narahat eləyir və sən qrup olaraq toplaşıb həm deməli bu məsələyə diqqət cəlb eləmək, həm müxtəlif qrupları buna səfərbər eləmək yolları ilə və yaxud öz seçilmiş nümayəndələri ilə, deputatlarla danışmaq yolu ilə öz problemlərinin həllinə doğru fəaliyyətin aparılması kimi anlaşıla bilər. Yəni insanlar müxtəlif qurumlarda birləşirlər. Müxtəlif qeyri-hökumət təşkilatlarında, müxtəlif maraq qruplarında, müxtəlif icma qruplarında birləşib öz problemlərini həm elitanın diqqətinə çatdırmağa çalışırlar, həm də problemin həll olunmağına çalışırlar və bu da insanlarda həm də iştirakçılıq hissini gücləndirir. Çünki həqiqi güclü demokratiyalar, həqiqi güclü deməli demokratik rejimlər o halda yaşaya bilirlər ki, orada vətəndaşlar iştirak edirlər. Vətəndaşlar prosesin
tərkib hissəsidirlər, vacib komponentidirlər. Və bu baxımdan vətəndaş cəmiyyəti insanlara iştirakçılıq eləmək, müxtəlif proseslərdə, ictimai, siyasi proseslərə öz töhfələrini vermək üçün, eyni zamanda öz narazılıqlarını bildirmək üçün bir kanal, bir platforma rolunu oynayır. Digər funksiyalarından biri xeyriyyəçilikdir. Bu xeyriyyəçilik funksiyasını Azərbaycanda da tez-tez görürük. Məsələn, ən sadə sosial şəbəkələrdə tez-tez çağırışlar görürük ki, hansısa bir vətəndaşa və yaxud uşağa onun deməli müalicə xərcləri ilə bağlı dəstək lazımdır, ianələr lazımdır. O pulun toplanılması, bu təşəbbüsün başladılması vətəndaş cəmiyyəti fəaliyyətidir mahiyyəti etibarilə və konkret xeyriyyəçilik funksiyası olaraq başa düşmək lazımdır bunu. Bu funksiya bir çox hallarda tənqid olunur. O baxımdan tənqid olunur ki, xeyriyyəçilik cəmiyyətdəki problemlərin struktural həllinə gətirib çıxartmır. Məqsəd olaraq onu qoymur. Ayrı-ayrılıqda problemləri həll eləyir və sanki cəmiyyətdə narazılığı azaltmaq üçün, hansısa kosmetik həllər tapmaq üçün bir vasitəyə çevrilir. Məsələn, vətəndaş cəmiyyəti mahiyyət etibarilə liberal bir konseptdir. Yəni liberalizmdən doğan bir nəsnədir. Məsələn, sol tərəfdən bunun əsas tənqidlərindən biri odur ki, vətəndaş cəmiyyəti mahiyyət etibarilə deməli hakim sinfin maraqlarını həyata keçirən başqa bir deməli qrupdur, başqa bir anlayışdır və yeganə məqsədi xırda problemləri həll edərək cəmiyyətdə narazılığı azaltmaqdır. Üçüncü funksiyası vətəndaş cəmiyyətinin burada mən kadr yetişdirmə olaraq görürəm. Məsələn, konkret olaraq Gürcüstan və Ukrayna misalını götürə bilərik ki, bu daha çox bəli, Gürcüstan, Ukrayna, Mərkəzi Şərqi Avropa ölkələri xüsusən dəyişiklikdən, deməli, sosializmdən kapitalizmə keçid dövründə bir çox vətəndaş cəmiyyəti fəalları, bu qruplarda aktiv iştirak edən şəxslər sonradan deməli parlamentlərə getdilər, sonradan yüksək vəzifəli icra strukturlarında yüksək vəzifəli postlara getdilər və s. və bu baxımdan vətəndaş cəmiyyətlərinin kadr yetişdirmək kimi də müsbət bir rolu var. Digər funksiyalarından biri isə məncə bu çox vacib funksiyadır və bir çox hallarda vətəndaş cəmiyyəti barədə danışılanda, xüsusən məsələn Azərbaycanda vətəndaş cəmiyyəti deyəndə biz yalnız və yalnız QHT-ləri başa düşürük, qeyri-hökumət təşkilatlarını başa düşürük. Yəni hansısa bir dar məqsəd naminə birləşmiş insanlar və bu dar məqsədin həyata keçirilməsi üçün bir yerdə iş görməyə çalışan insanlar, qeyri-hökumət təşkilatları. Amma vətəndaş cəmiyyəti daha geniş bir anlayışdır da. Bura məsələn Qərb akademiyasında mənbələrində bir misal var, çox uc misaldır. Bowling qrupları da. Məsələn, insanlar yığılırlar bir yerə, bir yerdə bowling oynayırlar və bu da əslində mahiyyət etibarilə vətəndaş cəmiyyətinin bir qurumudur. Nəyə görə qurumudur? Çünki bunlar yığılanda tək bowling oynamırlar. Bunlar həm də müxtəlif proseslər barədə danışırlar, siyasətdən danışırlar, ictimai problemləri qaldırırlar və bir-birinin arasında problemləri müzakirə eləmək mədəniyyəti, problemləri müzakirə eləmək, ortaq məxrəclərə gəlmək, daha sonra ortaq bir belə deyim də mədəniyyət, ortaq bir dəyərlər toplusu yaratmaq kimi nəslələrə xidmət edir ki, bu da cəmiyyətdə həmrəyliyin olması deməli məsələsini gücləndirir. O baxımdan da bu funksiya da çox vacibdir. Mən bayaq dedim ki, iştirakçılıq funksiyası var. Başlıca funksiya olaraq bu dəqiqə biz onu görürük. Təbii ki, bu da demokratik dövlətlərdə, yüksək inkişaf eləmiş dövlətlərdə biraz özünü başqa cür göstərir. Daha zəif inkişaf eləmiş və yaxud avtoritar ölkələrdə biraz özünü başqa cür göstərir. Məsələn, Qərb ölkələrində vətəndaş cəmiyyəti qrupları deyəndə, burada əslində tək Qərb ölkələri yox, bütün ölkələrə aiddir. Burada biz həm dediyim qeyri-hökumət təşkilatlarını başa düşməliyik, həm məsələn beyin mərkəzlərini başa düşməliyik, həm müxtəlif dar məqsədlər üçün birləşmiş bir hərəkatları görə bilirik də. Onlar grassroots hərəkatları deyirlər. Yəni ki, aşağılardan çıxmış, yerlərdən çıxmış insanların bir məqsəd naminə toplanmasını da başa düşməliyik. Bura dini icmaları da bu kateqoriyada görməliyik və s. Amma vətəndaş cəmiyyəti fəaliyyətinin özünü
dediyim kimi müxtəlif kontekstlərdə müxtəlif cür göstərmə məsələsi var ki, bu da həmin ölkələrdə vətəndaş cəmiyyətinin müstəqil fəaliyyətinə, müstəqil qrupların fəaliyyətinə nə qədər imkan verilməsi ilə bağlıdır. Yəni bir çox ölkələrdə bu tipli fəaliyyətlərə imkan verilir, bu tipli fəaliyyətlərin, bu tipli qurumların normal maliyyələşməsinə imkan yaradılır. Bu əsasən məsələn Qərb ölkələrində belədir, demokratik ölkələrdə belədir. Ancaq bir sıra ölkələrdə də konkret olaraq məsələn Azərbaycanda da belə bir problem var ki, Azərbaycanda, əvvəl məsələn Gürcüstanda, Ukraynada bu problem var idi. Hal-hazırda Rusiyada bu problem var. Məsələn hətta Avropa Birliyi ölkələrində də, Polşada, Macaristanda da bundan bağlı bir problemlərin olduğu bildirilir, narazılığın olduğu bildirilir. Bir çox hallarda vətəndaş cəmiyyəti cəmiyyətdə mövcud olan siyasi, ictimai problemlərin elitaya çatdırılmasına, siyasi hakimiyyətə çatdırılmasına, yəni dialoq şəraitində bu məsələlərin həlli mümkün olmadığı təqdirdə artıq bunlar çox tənqidi mövqeyə keçirlər. Çox tənqidi mövqeyə keçirlər, çünki bunların sözünə zaten qulaq asan yoxdur. Bunları dialoq yolu ilə, konsensus yolu ilə onların diqqətə gətirdiyi problemlərin həll olunması mümkün olmur. Ona görə bu tipli vətəndaş cəmiyyəti qurumları, hərəkatlar, QHT-lər daha çox cəmiyyəti səfərbər eləmək yolu ilə hansısa problemi diqqətə gətirməyə çalışırlar. Və bu da bir çox hallarda təəssüf ki, repressiyalara da gətirib çıxarda bilər. Məsələn, konkret olaraq Azərbaycandan danışsaq, 2014-cü ildə QHT-lərin maliyyələşməsi qanunundan irəli gələrək çox ciddi problemlər yarandı. Yəni vətəndaş cəmiyyəti fəallarının həbsi oldu, ondan sonra vətəndaş cəmiyyəti qruplarının fəaliyyəti kifayət qədər zəiflədildi və bu da mənə elə gəlir ki, ümumən Azərbaycana zərərdir. Çünki mən dediyim bu vətəndaş cəmiyyəti qruplarının həyata keçirdiyi funksiyalar var. Onlar əksər hallarda insanlara, əksər hallarda yox demək olar ki, həmişə cəmiyyətlərə kömək eləyir, cəmiyyətlərə töhfə eləyir müxtəlif formalarda. Ancaq bunu deməklə bərabər qeyd eləmək lazımdır ki, vətəndaş cəmiyyəti konseptinə, xüsusən onun QHT komponentinə beynəlxalq akademiyada da, mənbələrdə də müəyyən bir tənqid var. Tənqidlərdən biri odur ki, bu prinsip xüsusən Qərb təşkilatlarından, Qərb dövlətlərindən maliyyələşən qeyri-hökumət təşkilatları faktiki olaraq müstəqil qurum deyillər. Bunlar Qərbin gündəminin, Qərb dövlətlərinin ideologiyalarının həmin ölkələrə sırınması olaraq da görülür. Bununla bağlı məsələn tutaq ki, həmin o Gürcüstanı qeyd elədik ki, xarici agentlər haqqında qanunun qəbul olunması məsələsi gündəmdə idi. Rusiyada artıq bu qanun qəbul olunub. Mahiyyət etibarilə bu nədir? Yəni ki, sən tutaq ki, hər hansı bir qərb qurumundan pul alıb burada fəaliyyət keçirdirsənsə, sən xarici agentsən. Yəni ki, sən xarici dövlətin nümayəndəsisən burada. Ancaq burada bir məsələni qeyd eləmək lazımdır da, yəni bunun mahiyyətində nə durur vətəndaş cəmiyyəti adlanan bir nəslənin? Yəni insanlar toplanmaq istəyirlər də. Binəyi qədimdən insanların istədiyi şey bir yerə, bir araya gəlib danışmaq, bir araya gəlib müzakirə eləmək, bir araya gəlib hansısa ən xırda problemdən tutmuş da, məsələn, bizim məhəllədə uşaqlar çox keçir, amma işıqfor yoxdur, svetofor yoxdur. Bununla bağlı tutaq ki, yerli bələdiyyə səviyyəsində bir addımın atılması və yaxud da daha böyük səviyyədə hansısa bir köklü bir qanunun, bir qanunvericiliyin dəyişilməsi ilə bağlı fəaliyyət, ya həm çox kiçik səviyyədə ola bilər, həm çox böyük səviyyədə ola bilər bu. Və yəni bunun mahiyyətində dediyim kimi insanların toplaşaraq öz dərdlərinə çarə tapmaq istəyi durur və əgər əksər hallarda da bu Azərbaycanda və sair digər ölkələrdə təzyiqlərə məruz qalan qeyri-hökumət təşkilatlarının fəaliyyət göstərdiyi sahələr universal hüquqlar, universal dəyərlər kimi qəbul etdiyimiz nəsnələrdir. İndi dediyim kimi Qərbin ümumi tənqidi çərçivəsində deyilən məsələlərdən biri odur ki, əslində bu dəyərlər universal deyil. Hər bir xalqın, hər bir dövlətin öz inkişaf yolu var.
Amma bu dəyərlər nəyi deyir? Bu dəyərlər onu deyir ki, hər bir insanın ləyaqəti var. Hər bir insan özü-özlüyündə dəyərlidir. Hər bir insan özü-özlüyündə dəyərli olduğuna görə onun özünü ifadə eləmək haqqı var. Onun digər belə insanlarla toplaşmaq haqqı var. Onun siyasi prosesdə iştirak etmək haqqı var. Yəni əgər biz bu prinsipləri qəbul eləyiriksə, ki biz də konstitusiyamızda bunu qəbul eləmişik və yaxud digər ölkələrdə də hansılarda ki, qeyri-hökumət təşkilatlarına hücum var. Onlar da bunu məsələləri konstitusiyasında, qanunlarında qəbul eləməyən dövlət demək olar ki, yoxdur. Əgər biz bunu qəbul ediriksə, onların da fəaliyyətinə əslində imkan yaradılmalıdır. Əgər həqiqətən, dövlətlərin milli təhlükəsizlik kimi problemləri var və bu əsaslı bir faktordur dövlət siyasətinin həyata keçirilməsində və hər hansı bir xaricdən maliyyənin gəlməsi və bu milli təhlükəsizliyə problem yarada bilərsə, təhlükə törədə bilərsə, bu ayrıca götürülmüş bir iş kimi, ayrıca götürülmüş bir problem kimi həll eləmək lazımdır. Günahkar varsa cəzasını tapmalıdır. Ancaq burada situasiya elədir ki, müəyyən qruplar var ki, onlar fəaliyyət göstərmək istəyirlər və mütəmadi fəaliyyət göstərmək istəsə sənin maliyyən olmalıdır. Ya ölkədə elə bir şərait yaradılmalıdır ki, bu maliyyə ölkədə tapıla bilsin. Məsələn, belə bir prinsip var da, korporativ sosial məsuliyyət, şirkətlər, böyük biznes qrupları gəlirlərinin müəyyən hissəsini ictimai təşəbbüslərə verirlər. Həm öz reputasiyaları üçün, həm də dediyim kimi bu korporativ sosial məsuliyyət məsələsi ki, onlar artıq bir təzyiq formasıdır ki, siz gəlirinizin bir hissəsini ictimaiyyətə, cəmiyyətə qaytarmalısınız. Ya bu formada buna şərait yaradılmalıdır, ya da ki, indiyə qədər olduğu kimi, əksər ölkələrdə olduğu kimi beynəlxalq fondların, beynəlxalq qurumların yerli təşəbbüsləri hansısa bir ağlabatan mexanizm çərçivəsində dəstək olunmasına, şərait yaradılmasına ehtiyac olduğunu düşünürəm. Son olaraq onu bildirim ki, bayaq da bunu qeyd elədim. Vətəndaş cəmiyyəti qurumlarının fəaliyyət göstərdiyi ölkələrdə, cəmiyyətlərdə çox ciddi töhfəsi var və bu töhfənin verilməsi üçün, çünki ümumən götürəndə resurs çox deyil də, həmişə hardan imkan olsa əlavə resurs əldə etmək lazımdır, əlavə dəyər yaratmaq lazımdır və bu vətəndaş cəmiyyəti qruplarının fəaliyyəti də çox zaman intellektual səviyyədə əlavə dəyər yaradır. Eyni zamanda cəmiyyətdə problemlərin həll olunması üçün, problemlərin göstərilməsi üçün lazımi fəaliyyəti həyata keçirdirlər. İnsanların bir yerdə toplaşıb sivil şəkildə hansısa bir dəyişikliklərə, öz istəklərini, öz arzularını reallaşdırmaq üçün bir platformadır və bu platforma sıxışdırılanda, bu platformanın fəaliyyətinə imkan verilməyəndə, bu sadəcə yerin altına sanki bunu itələmiş olursan da, underground-da itələmiş olursan. Halbuki bu fəaliyyətlərin tam şəffaf, tam deməli görünən formada olması həm cəmiyyətin xeyrinədir, cəmiyyət bundan xeyir götürə bilər, həm də dövlət problemləri daha aydın görə bilər. Dövlət insanların ictimai prosesdə iştirakına bu formada şərait yaradar ki, bu ümumən məncə hamının xeyrinədir.